hovuzda isə yol nəqliyyat hadisəsi ölümlə nəticələnib. Hadisə Bakı-Qazax magistral yolunda qeydə alınıb. Hərəkətdə olan Ford markalı sərnişin avtobusu ilə VAZ 2107 markalı mini avtomobilinin toquşması nəticəsində Namik Məmmədov, Təhmuraz Mirzəyev və Məhəmməd Məmmədli xəsarət alaraq xəstəxanaya yerləşdiriblər. Həkimlərin səylərinə baxmayaraq 51 yaşlı Namik Məmmədov dünyasını dəyişib. Digər xəstələrin vəziyyəti isə kafi qiymətlərindən fətlə bağlı araşdırma aparılır. Yaralanan 3 nəfər yaralını hal-hazırda